Bakutel 2017 sərgisi yeni texnologiyaların nümayişi maraqlı ideyaların təqdimi baxımından əla fürsətdir. Burada şirkətlərlə yanaşı bir sıra startup layihələri də iştirakçılara təqdim edilir. Sərgidə öz yeni layihəsini təqdim edənlər arasında Dövlət Neft və Sənaye Universitetinin tələbələri də var. Universitetimizdə hazırladığımız, hər şeyi gətirdiyimiz Smart Keyboard proyekti layihəsini təqdim edirik. Smart Keyboard nədir? Siz klaviaturada hər hansısa bir başqa simvolları olan dildə nəsə yazarkən bunu həmin klaviaturada smart olaraq həyata keçirirsiniz. Yəni klaviaturanın üzərində ə hərfi, yön işarəsi yoxdursa, siz ora sticker yapışdırmırsınız. Artıq klaviatura özü onu tənzimləyir və özü salır. Bu digər əlifbalara da aiddir. Ərəb əlifbası, ibrit əlifbası və s. əlifbalar ki, var, inteqrasiya eləyirik və o əlifbaları dəyişərək öz stilini ona uyğunlaşdırır. Sərgidə öz ideyasını təqdim edən Cəfər Cəfərov isə yeni sosial şəbəkə yaratdığını bildirir. Проект называется Build Day. Но в чём заключается главная идея проекта? Bizim проектimiz Build Day adlanır. Konsepsiya ondan ibarətdir ki, antisosial sosial şəbəkə yaradaq. Proqramın interfeysi çox rahatdır. Hər hansı istifadəçi tədbir yaradır və oraya bir neçə insan çağıra bilər. Siz xəritəni açanda artıq çox sayda sizə maraqlı olmayan tədbirlər açılmır. Yalnız marağınıza uyğun tədbirlər görə bilərsiniz. Biz həm də neyroşəbəkələr köməyi ilə əhalinin maraqlarını öyrənəcəyik. Bu da biznesmenlərin auditoriyanın marağında olan məhsulları öyrənmək üçün yaxşı vasitədir. Bu məlumatları kiçik və böyük sahibkarlara satmağı planlaşdırırıq. Sərgidə dünyanın 20 ölkəsindən 192 şirkət iştirak edir. Onların arasında Azərbaycan, Amerika Birləşmiş Ştatları, Birləşmiş Ərəb Əmirlikləri, Çin, Finlandiya, Fransa, İsveç, Niderland Krallığı, Türkiyə və digər ölkələr var. Bu il debütantlar sərgi iştirakçılarının 30%-ni təşkil edirlər. Sərgi çərçivəsində Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin tabeli qurum və müəssisələri milli pavilyonda məhsul və xidmətlərini həyata keçirdiyi layihələri nümayiş etdirir. İştirakçılar arasında aparıcı IKT şirkətləri, mobil operatorlar, rabitə operatorları, internet provayderləri, sistem inteqratorları və tanınmış brendlərin distribütörləri yer alır. Sərgidə ən çox diqqətimi çəkən xarici şirkət stendləri oldu. Onlarla yanaşı yerli stendlər də marağımda idi. Maraqlı təkliflər oldu. Əlaqə saxlamaq üçün də, yəni inşallah gələcəkdə onlarla əlaqə də saxlayacağıq. İnformasiya texnologiyaları sərgisində 2017-ci il texnologiyalarla tanış oldum. Əvvəlki illərdə də iştirak eləmişəm, bu ildə iştirak edim. İldən ilə müxtəlif texnologiyaların sayı artır. Hal-hazırda yaxşıdır, qənaət bəxşdir. Sərgi ilə əlaqədar Yüksək Texnologiyalar Həftəsinə start verilib. Bakutel həm də IKT-nin müxtəlif sahələrini təmsil edən mütəxəssis və peşəkarların görüşü, məlumat mübadiləsi və emalı üçün unikal platformadır. Qeyd edək ki, sərgi dekabrın 8-nə də davam edəcək. Xəyali Əziz, Əli Surxayoğlu, CBC.